bir dərdi. O çağlar necə də mənə haydın. Sadiq tamaşaçılarımız. Aşığım gözlərinə, vuruldum sözlərinə. 100 yaşlı xalq artisti Hacı Baba Hüseynov bu həftə Nanəlidə yad edildi. 12 sənətçi ustadın ən sevilən, arzulanan nəğmələrini ifa etdilər. Bax, səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Sənətkar haqqında heç zaman eşitmədiyiniz xatirələr birazdan. Nanəlidə. Nanəli verilişi ölkə xaricindən də gözləyənlər çoxdur və siz bilirsiniz ki, bugün Nanəli verilişi uzun illər pedagoji fəaliyyətlə məşğul olan Axan Abdullayev, Səxavət Məmmədov, Alim Qasımov, Zabit Nəbizadə kimi sənətkarların müəllimi olan və 70 yaşında xalq artisti adına layiq görülən Hacı Baba Hüseynov haqqında danışırıq. Bugün Nanəli verilişi Hacı Baba Hüseynov yaradıcılığına həsr olunub və bu il Hacı Baba müəllimin 100 illik yübileyi ərəfəsində görüşürük. Ateşim var külüm yox, bülbül oldum gülüm yox. Nanə xanım, bax, səni sevmək üçün gəldim dünyaya. Gəldim dünyaya. Birazdan Nanəlidə. Biz hər zamanki kimi Nanəli verilişinə bizim əziz və çox hörmətli sənətkarlarımızı da dəvət etmişik və Hacı Baba müəllimin ailə üzvlərindən də burada olanlar var. Amma əvvəla xalq artisti Hacı Baba Hüseynovun hər zaman müşahid edən Asərim Abdullayevi salamlaq istəyirik. Asərim müəllim, xoş gəlmişsiniz. Əməkdar artist Hacı Baba Hüseynova hər zaman müşahid edib bizim əzizimiz Mirnazim Əsədullayev. Mirnazim müəllim, xoş gəldiniz. Bugün Hacı Baba Hüseynovun qızı Sədaqət Hüseynova xoş gəlib verilişimizə. Hacı Baba Hüseynovun nəvəsi Mehbari Abbasova. Mehbari xanım, xoş gəldiniz. Və çox dəyərli bizim sənətkarlar, sənətçilər də bugün gəliblə. Biz onları ürəkdən alqışlayırıq. Xoş gəldiniz. Başlanğıc üçün istərdik ki, ilk dəfə verilişimizdə qonaqsız. Asən müəllim, sizdən başlayaq, ürək sözlərinizi eşidək. Buyurun, söz sizdədir. Əvvəla, mən ATV kanalından şəxsən sizə, yəni məni dəvət elədiyinizə görə və bir də ki, çox böyük sənətkarımız, Azərbaycan muğamının demək olar ki, ən gözəl ifaçılarından biri, xanəndəmiz Hacı Baba Hüseynov haqqında bu hazırladığımız bu verilişə görə təşəkkür edirəm, yəni minnətdarlığımı bildirirəm. Mirnazim müəllim, təbii ki, sizin də danışacaqlarınız çoxdur, bilirəm. Çox sağ olun, Anə xanım. Hələ şəxsiyyət haqqında adam danışır ki, mənim ağlıma gəlməzdi ki, mən Hacı Baba Hüseynov haqqında nəsə xatirə yaxşıdır söyləmək. Çünki o bizim gözümüzün qabağında olub o xatirələr. Bəli. Amma mən belə deyərdim ki, 70-ci ildən sonra Hacı Baba muğamatın qıryetini çəkən ən gözəl sənətkarlardan biri olub. Bəli. Ən gözəl olub. Çox sağ olun, mən də təşəkkür edirəm. Çox sağ olun. Sizin kanala ki, musiqiçilərimizə, bugün
müğənnilərimizə Hacı Babanın xatirəsini yad edəcəyik. Allah sizə can sağlıq versin. Mən də bir şey söyləyim sizə. Verilmiş, uğurlu olsun verilmiş. Çox sağ olun, Bilməz müəllim. İndi siz danışdıqca, biz istərdik ki, Hacı Baba Hüseynovun tərcümə halını bir izləyək və maraqlı bir sujetimiz var. Gəlin, bərabər izləyək. Hacı Baba Hüseynəlioğlu Hüseynov 15 mart 1919-cu ildə Bakı şəhərində dənizçi Hüseynəlinin dindar ailəsində anadan olub. Atası gözəl qarmon ifaiyyəti üçün Hacı Babanın da uşaqlığında musiqi həvəsi vardı. Lakin ailənin axsaqqalları onun musiqiçi olmasına razı deyildilər. O cəmi 4 il orta təhsil alsa da gözəl yaddaşa, dərk etmə qabiliyyətinə malik idi. Hacı Babanın muğama, qəzələ sevgisinin yaranmasının səbəbkarı bəlkə də elə atası idi deyə bilərik. Atası onu tez-tez yas mərasimlərinə aparırdı. Orada mərsələr dinləyən Hacı Babanın qəzələ, şeirə, muğama böyük sevgisi yananır. Hacı Baba Hüseynov uzun müddət zavodda tornaçı işləyir. O qədər işinin ustası olur ki, hətta onun hərbi xidməti aparmırlar. Zavodda müharibə üçün sursat hazırlamağını istəyirlər. 1943-cü ildə müharibənin qanlı qadalı illərində xalq artisti Sarı Qədimovanın bacısı Mehbari xanımı görür. Ona vurulur və ailə həyatı qurur. Hacı Baba Hüseynov həm də gözəl nağara ifa edirdi. Bir müddət Bakı kəndlərindəki toylarda Əlbaba Məmmədov və Tələt Qasımovu müşayiət edir. Hərdən bir zümzümə deyən Hacı Babanın avazı hamıya xoş gəlməyə başlayır. Səsinin sorağı xalq artisti Sara Qədimovaya da gəlib çatır. Səsini eşidib bəyənən Sara xanım onu Əhməd Bakı xanım və Cahangir Cahangirovun yanına aparır. Hacı Baba müəllimin səsini çox bəyənirlər. Hacı Baba Hüseynov gənc yaşlarından həm də gözəl fəlsəfi, dini məzmunlar kəsb edən qəzəllər yazırdı. Hətta bəzən çox sevdiyi insanlara qəzəl ithaf edirdi. Muğamları mükəmməl bilən, təhsili olmasa da, Tanrı tərəfindən fitri istedada sahib olan, özü qəzəl, təsnif yaradan sənətkar zaman keçdikcə xalqın sevimlisi olur. Lakin 70 yaşına qədər o heç bir xarici ölkəyə qasıl səfərinə getmir. Azərbaycan sərhədlərinin daxilində də sadəcə ildə bir dəfə Səlyana el məclisinə getməyə razılıq verir. Sənətkar daim axtarışda olur. Türkdili xalqların folklorunda olan Türkiyə və İraq ərazisində unudulmaqda olan nəğmələri toplayıb, onlardan təsniflərində istifadə edir. Sənət dostlarının köməyi və dəstəyi ilə 1989-cu ildə Filarmoniyada Hacı Baba Hüseynovun 70 illik yubileyi keçirilir. Xalqın sevimli sənətkarı ilk dəfə o səhnəyə məhz o gün qədəm qoyur. Yaradıcılıq gecəsi keçirdikdən dərhal sonra xalqın sevimli xanəndəsi əməkdar artist 29 oktyabr 1990-cı ildə xalq artist fəxri adına layiq görülür. Hətta qastrol səfərinə də gedir. 24 oktyabr 1993-cü ildə dəyərli sənətkar gözlərini bu dünyaya əbədi yumur. Xalq sevimli sənətkarı itirir. Bugün nanəli verilişi xalq artisti, ustad xanəndə, pedagog, qəzəlxan, muğam və təsniflərin mükəmməl bilicisi və ifaçısı Hacı Baba Hüseynov yaradıcılığına həsr edilir. Bugün çox dəyərli sənət nümayəndələri gəliblər. Çıxış edir Respublikanın əməkdar artistləri Nuriyə Hüseynova və Dəsti Sevdiyeva. Sevgah dəsti deyirəm. Buyurun. Habibim gel
bilməmədim, tərk vətən getdim. Çar oldum, düşmanı təng etdim. Çeşmə xəmanım mənim.
könlümün ey bu gəldi könlümün ta bu qərarı söyləmi əhd-i peymanım nə oldu nə oldu ilqarım mənim şəhriyarım mən gəl ki söz mülkünün sultanıyam şəhriyarım gərçi söz mülkünün sultanıyam göz yaşımdan qeyri yoxdur dürr-ü şəhvar mənim aman aman ax ayam mənim də boynuma düşdü sənin tək bir mələk mənzər Sənin tək bir mələk mənzər Hərəmiz bir güşədə qaldıq Nə sən gəldin, nə mən getdim Gözüm Çəkər ah, bir qələm ağlar Çəkər ah, bir qələm ağlar Mənə dünyanı təng etdin Aman, aman, aman aydan Teşekkür ederiz. Çok sağ olun. Respublikanın rektör artistleri Nuriye Hüseyinova, Behzat Sevdiyeva. Tabii ki kısaca da olsa yürek sözlerinizi işitmeyi istiyorduk bugünkü geceden. Bu yıl silsile olarak Hacı Baba Hüseyinov geceleri geçirildi ve ne güzel ki bugün Hacı Baba Hüseyinov yaradıcılığına naneli müraciət etdi. Təşəkkür edirəm Nanə xanım sizə. Borcumuz hər zaman dəyərlərə belə gözəl yanaşırsınız, gözəl gecələr keçirirsiniz. Mən konservatoriyada oxuyanda Hacı Baba müəllim Asif Zeynalda dərs verirdi. 1-2-3 dəfə onun dərsində gedib oturmuşam ki, bir şeylər ondan görüm, öyrənim. Və təbii ki, onun yaradıcılığı istər qəzəl, istər yazmış, bəstələmiş olduğu təsniflər, musiqilər və onun səs ahəngi, səs gözəlliyi və bir də ruhu, musiqiyə olan münasibəti mənim çox belə deyək, ürəyimə yatan bir tərzdir. Hər zaman onun yaradıcılığına ifa etdiyi əsərlərə müraciət etmişəm və düşünürəm ki, tamaşaçıların fikridir bu, uğurlu da alınıb. Ruhu şad olsun, nə yaxşı ki, belə karifeylərimiz olub və biz baxırıq onlardan nələrsə görüb götürə bilirik. Siz sağ olun ki, yadırdınız. Sağ olun. Özkan, buyurun. Bir gün mənim bir rəfiqadımda, özüm rəfiqəm idi, adı da rəfiq idi. Mən İncisənət Universitetinin birinci kursunda oxuyurdum. Bu, Hüseyin Asəf Zeynallı da oxuyurdu. Hacı Baba Hüseynovun tələbəsi idi.
Dedi gedək orada oturaq, sadəcə otur gələn gözlədə məni, mən oxuyum, dərsimi keçim, gedək. Dedim yaxşı. 78-ci ildən danışıram ha. Aha. Mən də qorxa-qorxa oturmuşam sakit. Bilirəm ki, sözünü deyən adamı idi da, baxmır dağına bozuna. Mən də sakit oturmuşam. Qayıtdı dedi ki, harda oxuyursan? Bir yerdə oxuyub eləyirsən? Dedim ki, hə, harda oxuyursan? Dedim İncəsənət Universitetində birinci kursda. Qayıtdı mənə dedi ki, bəs bir ağız oxu günə, nə bilirsən oxu günə. Necə ki dedi oxu günə, ay Allah, nə dərəcədə qorxdum, həyəcan keçirdim. Biraz indi səyyah elədim, belə yey az. Hə, belə diqqətlə qulaq astı, qayıtdı mənə dedi ki, səni yanmayasam dedi, səni ölməyəsin dedi, ay qara qız. Bəs deyirsən ki, mən muğam bilmirəm, muğam oxumuram. Onda o bəyəndi, mənə qayıtdı dedi ki, sən o incisənət institutundan çıx, gəl mənim yanıma, aha. Gəl mən sənə dərs keçim. Orada belə gözəl sözlər dedi, təbii ki, mənim üçün şərəf idi. Yəni, çox böyük bir şey idi ki, onun mənim haqqımda uşaqların, tələbələrinin yanında elə bir söz deməyi. İnanın ki, mən sevindi gündən 2-3 gün yatmamışdım. Gəldim evdə atamanıma, dedim ki, məsələn, mənə Hacı Baba Hüseynov belə dedi. Və? Elə bir arada da atam belə fikrindən daşındı, çünki o çox istəyirdi, mən muğam oxuyan olum. Hətta anamla biraz söz-söhbət elədi ki, bəlkə gələn tədris ilindən dərsini keçirdək. Mən də dedim, yox, Allah qəni-qəni rəhmət eləsin. Böyük xanəndə idi, çox böyük xan. Biri var böyük xanəndə, bir də var çox böyük xanəndə idi. Əruzu onun kimi bilən, nə bilim valla, muğamı onun kimi. Mən onun, necə deyim, fanatı olmuşam. Səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Bir azdan Nanəlidə. Ataşım var, külüm yox, bülbül oldum, gülüm yox. Nanə xanım, bax, səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Bir azdan Nanəlidə. Hazbaba Hüseynovla mən demək olar ki, ömrümün, yəni yaradıcılığımın 15 ilini bir yerdə keçirmişik. Bəli. Yəni, haradasa təxminən 78-ci ildən ta dünyasını dəyişənə qədər yəni, sənət müqavili olmuşuq. Yəni, bəli. Ona biz, mən taş almışam. Hazbaba haqqında nə demək olar? Hazbaba, o özünün bir sözü var idi, həmiş özü deyərdi ki, bir adamı tərifləyəndə, yəni deyirdilər ki, Hacı dayı, biz ona dayı deyirdik də, yəni biz ona müəllim demirdik, Hacı baba müəllim, biz ona deyirdik Hacı dayı. Yəni deyirdik ki, Hacı dayı, bu adam haqqında bir fikir söylə yenə, yəni deyərdi ki, təriflənmişin neyini tərifləyim, ya da o da təriflənib də onsuz təriflənən adamdır. Bəli. İndi onun sözü olmasın, Hacı babanı, yəni, mənim şəxsən qüdrətim çatmır ki, onu tərifləyim. Yəni, onu bütün Azərbaycan tərifləyir. Bütün Azərbaycan onun nə cür böyük sənətkar olduğunu bilir. Demək olar ki, ömrünün axırına qədər Azərbaycan muğamının qəriyyətini çəkib, Azərbaycan muğamının keşiyində dayanıbdır, təəssübünü çəkibdi. Mənim də, yəni məni də düşüb ki, onunla bir yerdə fəaliyyət göstərim. Təbii ki, xatirələriniz bilirik ki, çoxdur. Çünki mənə də xoşbəxtlik nəsib olub ki, mən Hacı Baba müəllimi həyatda yaxından görmüşəm. Mənim babamla o bir palatada yatırdı, leç komissiyada. Və təsəvvür edin ki, hər gün mənim böyüdən bir babam var. Allah ölənlərə rəhmət etsin. Mənim də babam böyüdüb. Həmin babamız çox sevdiyim babamın yanına gedəndə və təsəvvür edin ki, o cür gözəl bir məclisdə hər gün günlərim keçirdi. Çünki doymaq mümkün deyildi söhbətlərindən, diqqətindən. O qədər maraqlı əhvalatlar hər dəfə danışırdı və mənim xatirimdə Hacı Baba müəllim xüsusi bir yer tapıb və ürəyimdə, qəlbimdə. Təbii ki, bugün sənətindən hər kəs ayrı-ayrılıqda elə siz başda olmaqla danışa bilərsiniz. Amma mən bir uşaq ikən öz xatirələrimdə yalnız və yalnız gözəl bir insan kimi, xeyirxah bir insan kimi və o qədər gözəl qəzəllər söylüyürdü, saatlarla qəzəllər söylüyürdü və o qədər, nə bilim,
doğma bir siması vardı ki Hacı Baba müəllimin. Elə bir ki, mən babamın yanına deyil, başqa, o da mənim bir babam idi, onun yanına gedirmiş kimi özümü hiss eləyirdim. Yəni bu mənim uşaqlıq xatirələrimdir. Bax, səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Birazdan Nanəlidə. Çıxış edir Respublikanın əməkdar artisti Zakir Əliyev və çoxdan yolunu gözlədiyim Mirkamil Kamilov, çoban qızı. Mahnısı təbii ki, bugün yalnız və yalnız Hacı Baba Hüseynov yaradıcılığında olan nəğmələr ifa olunur və sizi alqışlarla dəvət edirik səhnəyə. Qoşaqallar var özündə, qəsmə qaşımda. Vay, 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 qoşaqallar var özündə, qəsmə qaşımda. Əman, əman, bir çoban qızını gördüm, qoyun otana. Əliyimdə qar
atam var ey nə də göndərəm elçin ay vay vay nə atam var nə də göndərəm elçin aman aman nə atam var nə də göndərəm elçin vay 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 ay nə atam var nə də Mən əzləm ey Qarabağ Ey mən əzləm Qarabağ Şəki Şirvan ey Qarabağ Aləm cənnətə dönsə Yaddan çıxmaz Qarabağ Mən əzləm olmayaydı Saral bey solmayaydı Ay balam bir ayrılık bir ölüm Bir ayrılık ey bir ölüm Heç biri ustadım Zakir müəllim olmayaydı Tamaşa ya eylə ey könlüm Bu avləm gör nə avləm dünyər Bahar eyyamı gəlmiş dünyər Səfasız cana məlhəm dünyər Açılmış Gönçələr bir-bir Açılmış gönçələr bir-bir Çəmənlər laləzar olmuş Nəvai şuruşi bülbül Mənim şuurumla toğamdır Gecə gündüzlə tənləşmiş Gecə gündüzlə tənləşmiş Bugündən eydi noruzdur Sular toprağa can vermiş Misali abı zəmzəmdir Mənim dil verdiyim dilbər Dilarası
desən bəs mələkdir bu, deməzsən nəsli adamdır. Cəfavı hicri yar ilə mənim də qəmlərim vardır, xəlayıq bilmir ancaq deyirlər hacı biqəmdir. Yarım əma, əman ay canım. Nə atam var, nə də anam göndərəm elçi. Vay, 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 nə atam var, nə də anam göndərəm elçi. Bizim əzizimiz mi? Kamil Kamilov. Mən bir şey söyləyəcəm. İndi hazırda istərdim ki, Hacı Baba Hüseynovun qızı danışdıraq. Sədaqət xanım, bir daha xoş gəldiniz. Bir daha alqışlayırıq sizi, Sədaqət Hüseynova. Əvvəla sizi salamlayıram. Burada oturan bütün xanəndələrimizi, qonaqlarımızı sağ olsunlar. Bugün atamı yad eləyib, gəliblər. Sizin verilişə də, onlara da hamıya öz təşəkkürümü bildirirəm. Bugün çox mənim üçün belə əlamətdar bir gündür. Ümumiyyətlə, bu 100 illiklə əlaqədər çox belə tədbirlər olub. Neçə vaxtı bildiniz 100 illiyi də filarmoniyada təşkil, çox böyük təntənəli oldu, çox gözəl. Allah hamıya can sağlığı versin. Amin. Burada əziyyət çəkən, bu işdə hamıya əziyyət çəkənlərə öz təşəkkürümü bildirirəm. Çox sağ olun, Sədaqət xanım. Atam haqqında danışmaq çox şərəflidir mənim üçün. Çox sevindiricidir ki, mən onun qızıyam. Bəli. Mən onu ilə fəxr eləyirəm. Elə bir sənətkarın, elə bir gözəl insanın, ən çox da insanlığını mən onun sənətini hamı bilir. Bəli. O bir yana qoyuram. Onun kişiliyi ilə, onun necə deyim, necə sənətində mükəmməl bir insan idi, evində də, ailəsində də. Elə bir insan idi ki, ondan danışmaqla deyim sizə ki, bir vaxt lazımdır. Adətən qızlar ataları ilə dost olurlar həm də. Bəli, siz də dost idiniz mi? Bəli, mən onun ilə dərdimi də danışırdım. Aha. Mən onun ilə bütün sirrimi, söhbətimi, mənim ilə onun söhbəti çox tuturdu. O, mən ona hər şeyimi deyirdim. Bir şey, o yüzden mənə elə ərkön biraz böyüdmüşdü, düzdür. Ərkönlüyü ilə onun tərbiyəsi də öz yerində idi. Amma mən onun ilə danışanda elə bir təskinlik tapırdım, bir sakitlik tapırdım. Çox, çox belə dost, adamla dostluğu, ümumiyyətlə o bir dostluğu bacarırdı. Bəli. İstəyir cavanla, istəyir yaşlı ilə, necə deyim sizə, çox belə ağıllıydı. Ağıllıydı. Onun indi də sözlərini mən həmişə balalarıma da deyə, uşaqlarıma da deyirəm ki, baboz belə deyərdi. Aha. Elə eləyin ki, ona layiq evlad. Mən necə ona layiq evlad, amma mən elə bilirəm. Siz də ona layiq nəvə olun. Çox gözəl. Biz onun adını həmişə yüksəkdə tuturuq. Çünki o qədər hər şeyə həssas adam idi. İstəyir belə ailədə hər bir namus, qiriyyət, onun üçün hər şey yüksəkdəydi. Ona görə də mən onun həmişə adını uca tutmaq istəyirəm. Onu ilə fəxr eləyirəm, onun kişiliyi ilə fəxr eləyirəm ki, o sənətində də, ailəsində də kişi kimi gəldi, kişi kimi getdi. Çox sağ olun, çox sağ olun, Sədaqət xanım. Mətfai xanımdan da bir kəlmə soruşmaq istəyərdim. Buyurun, nəvə olaraq, görmüşdünüz mü acaba müəllimi? İlk öncə hamını salamlayıram, bura gələn xanəndələri. Qonaqları. Bu arada Mirnazim müəllimi təbrik eləyirəm. Elmə ad almaq münasibəti ilə. Professor. Təbrik edirik. Professor adı. Bəli. Bilməmişəm, Mirnazim müəllim, üzrlü sayın. Mütləq onu da qeyd eləyəcəm, vurğulayacağım. Təbrik edirik sizi. Yaxşı ki, söylədiniz. Qeyd eləməsəm olmazdı, çünki Nazim əminin o qədər böyük rolu var, o qədər əziyyət çəkib. Həm sağlığında babamın, həm də babam rəhmətə gedəndən sonra Bəli. Çox böyük haqqı var üstümüzdə, həmişə deyirəm, halal eləsin. Mən babamı görmüşəm, düz də az görmüşəm. Hı-hı. Bəziləri deyərlər ki, 3 yaşında uşağın gördüyü, yəni nə ola bilər?
düzdür, müəyyən şeylər var ki, bəziləri xatırlayıram, bəzilərini xatırlamıram. Bəli. Amma ən çox xatırladığım, hər dəfə qeyd edirəm, o dünyasını dəyişmək oldu. Gözümün önündə baş verdi bu hadisə. Mən hələ də bəlkə deyərdim, o travmadan çıxa bilmirəm. Hər dəfə onun haqqında danışılanda, hər dəfə nəsə onun bir mahnısı səslənəndə, özümdən asılı olmayaraq mən kövrəlirəm, hətta ağlayıram. Bayaq da və hətta ağladım. Bəli. Yəni o qədər o insana həssasam ki, onu mən dilə gətirsəm nə qədər də, yəni onu özümdən başqa heç kəs başa düşə bilmir. Bəlkə mən ona layiq nəvə deyiləm, amma mən onunla fəxr edirəm ki, o mənim babamdır. Nə gözəl. Təşəkkür edirəm Əfərə xanım. Çox sağ olun. Var olasınız. Mən isə bir şey söyləmək istəyirəm. Bu gün ümumiyyətlə tamaşaçılar çox gözəl bir belə duet oldu. Amma mən də bugün sevincimin həddi hüdudu yoxdur. Çünki bəzi insanlar var ki, elə insanlar var ki, biz onları nəyəsə görə çox istəmirik ki, onların varlığına görə çox istəyirik. Sən elə bir sənətkar ailəsinin davamçısısan ki, sizin ailə gözəl ananızı burdan salamlayıram, öpürəm. Bəli. Bütün anamı soxacağam, mən gözəl. Bu yaxınlarda Lənkəran anamı soxacaqsan inşallah. Amma bu gün mənim sevincimin həddi hüdudu yoxdur. Mənim üçün bu veliş bir bayrama bərabərdir. Çünki Mir Kamilovu aramızda gördüm. Bu qədər uzatmayacağam. Var olasan. Əvvəla, əlbəttə bu gözəl günə görə Nanə xanım sizə, bütün yaradıcı heyətə təşəkkürümü bildirirəm. Bu gözəl ansambla, mən başda olmaqla, bu gözəl instrumental ansambla təşəkkürümü bildirirəm ki, həmişə əziyyətimizi çəkirlər. Və burada doğrudan da bizim gözəl sənətkarlarımız, karifeylərimiz mən deyərdim. Hacı Ağa Səlim müəllimi görmək, Hacı Nazım müəllimi görmək mənim üçün çox xoş oldu. Mən deyim ki, mən Hacı Baba rəhmətli ilə belə görüşməmişəm, qismət olmayıb. Amma mən bu xanəndənin yaradıcılığından çox bəhrələnmişəm. Burada olan yadigarlarına mən Allah ömür versin deyirəm. Amin. Allah can sağlığı versin, Allah ruhun şad eləsin. Nə qədər Azərbaycan musiqisi var, Azərbaycan xalqı yaşayır. Bu gözəl xanəndəmiz Hacı Baba Hüseynov sənəti həmişə yaşayacaq. Bəli, təşəkkür edir, Zaki müəllim. Təşəkkür edirəm. Mən çox danışmaq istəmirəm. Burada əyləşən hər kəsi salamlayıram. Bir də xoş gəliblər, çox hörmətli qonaqlar da. Bizim mənim dəyərli müəllimim, ustadım Cavid müəllim buradadır. Ustadlarımın Allah canını sağ eləsin. Zakir müəllim də vaxtı ikən mənə dəstədir. Allah razı olsun. Çox sağ olun ki, bu gün dəvət elədiniz məni. Mənim üçün də xoş oldu. İnşallah tez-tez görüşərik Allahınızla. Musiqiçilərimizdən də Allah razı olsun. Gözəl müşahidə görə hər şey çox gözəldir. Asif müəllim də sağ olsun. Bəli, Asif müəllim, Asif Kərimov. Təbii ki, mənəli verişində Asif müəllimin çox böyük əziyyəti, zəhməti var. Və buradakı ansamblin çox əziyyəti var. Sizə də təşəkkürümüzü bildirik. Çox sağ olun. Səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Bir azdan Nanəlidə. Ateşim var, külüm yox, bülbül oldum, gülüm yox. Nanə xanım, bax, səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Bir azdan Nanəlidə. Çıxış edir Respublikanın xalq artisti Zabit Əvizadə və Respublikanın əməkdar artisti Cavir Abdullayev. Durmam mahnısıyla. Açılıb, bu ülkə bir gül ətmi tutubdur.
Gözəl bəzmidir bu saqı dolandıracağım yaman Qarışıbdır tarına həngünə ləhlin ay Qarışıbdır tarın həngünə ləhlin ay ay Qarışıbdır tarına həngünə ləhlin eyin ay Nə şeyin musiqidən məsti düşübdür hamim Şu dünyalar tarla hengin ellehli neyin ay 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 Karışıbdır tarla hengin ellehli neyin ay Neşeyi musikiden mesle düşübdür hamı Bir əlində mey gülləyək, bir əlində gülətəyək Mad məbhut eləyər görsə Ömər xəyami Ey qamətin, xalifətin zikrlərin etdincə Qamətin, xalifətin zirklərini edicə günü-günə Hacımın yaxşılaşır ilhami Qamətin, xalifətin zirklərini edicə günü-günə Hacının yaxşılaşır ilhami Ay dələy, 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 Dilbər telin daramı yoxdur könlüm aramı Sən ki təbib deyildin Yarın üçün açdın yaramı Durmam sən haralısan sor Müstə durmam Canan durmam Canan durmam Qarpız kəstim bal kimi Dilimlədim nar kimi Kəstim bal kimi, dilimlədim nar kimi Gördüm yarın əllərini gecə yağmış qar kimi Durmam, sən hararısan sormam Mən buralarda durmam Qeydər isən əsmər yarım
gəl sinəm üstə dolan. Gələr isə əsmər yarım gəl sinəm üstə dolan. Kəstim ye yox, vallah dərdimi bilə yox. Yarım məllə barışıb, gözün aydın deyə yox durmam. Sən haralsan sorma, mən buralarda durmam. Gedər isən əsmər yarım, gəl sinəm üstə dolan. Gedər isən əsmər yarım, gəl sinəm üstə dolan. Gəlin azı durmam. Resulkan Xalq artisti Zabit Nəbizadə, həm Hacı Baba Hüseynovun dəyərli sənətkarın tələbəsi və əməkdar artist Sabir Abdullayev, təbii ki, Hacı Baba Hüseynov repertuarına çox sevilən nəğmələrdən birini ifa elədiniz və sizin ürək sözləriniz, ustazınız haqqında eşitmək istəyərdik. Buyurun. Hacı Baba Hüseynov sevənləri mən salam edirəm. Çox sağ olun ki, 100 illik olmamışdan qabaq da siz bir dəfə rəhmətli Həc Baba müəllim üçün bir gecə keçirmişdiniz. Və mən elə gəlir ki, bundan sonra bir adət ənənəsinə çevirirlər. Çünki belə ustadlar həmişə yad olunmalıdır. Allah ruhunu şad eləsin. Mən valla hər dərsdə o kişinin ruhuna bir salavat çevirirəm və rəhmət oxuyuram. Çünki hər onun nəfəslərindən dərs keçəndə istifadə edirəm. Və burada canlı şahidlər var, böyük ustadlar, Ağa Səlim müəllim, Hacı Ağa Səlim, Hacı Mir Nazim. Və mən onlarla ilk dəfə çıxış eləyəndə o qədər şükür eləmişəm. Çünki efir vasitəsilə mən onları görərdim. Bəli. Və həmişə deyərdim, görəsən bu insanlarla canlı görüşmək olar. Mən deyiniz fikirdə olmuşam. Baxmayaraq ki, bizim kəndimizdə Ağa Səlim müəllim 3-4 dəfə toyda olub Arif Baba evlə. Allah Arif müəllimə də can sağlığı versin. Can sağlığı versin. Allah salamlayır Arif müəllimə də. Bəli. Amma həmişə arzusunda olmuşdum ki, bu insanlarla təmasda olam. Allah qismət elədi mənə o kişilərlə, bu insanlarla, bu dahi insanlarla mən erkənliklərində və mənim ustadım olan birinci il, yəni Asafsinalı da mən Hacı Baba müəllimdən dərs almışam. Və rəhmətliyin bir sözü vardı, mənə deyirdi ki, o bayaqsız liç komissiya deyəndə mən də o kişinin yanında gedib gəlirdim ora. Hamınızı görmüşəm mən demək orada. Çünki orada malicə alan vaxtı mən gəlib deyirdim ki, mən də elə Ağa Səlim müəllimgildən öyrənmişdim, Hacı dayı deyirdim. Dedim ki, Hacı dayı, məni yetim qoyub getməyin də. Çünki mən bu sənətə addımları sizin sinifinizdə atmışamsa, axıracan dedi oğlum, üzü sulu çıxmağım yaxşıdır. Gedməyin yerimə hər kim gəlsə, fərq eləməz. Qapım üz-üzə həmişə açıqdır. Bir rəhmətli Səhavət Məmmədovun adını çəkirdi. Rəhmətli Sağudun Səhavət müəllimdə. Və Alim Qasımovun ki, mən fəxr eləyirəm ki, Səhavət Məmmədov da, Alim Qasımov da, hərçən də Alim Qasımov mən tələbəm olmayıb, amma hər şeyi məndən öyrənib. Və sənlə də fəxr eləyirəm ki, qapım üz-üzə açıqdır, hər zaman gələ bilərsiniz. Nə qədər zəhmli kişi isə bir o qədər dilxoşluqlu bir insan idi. Allah and olsun. Mən onun dərsində oturanda, oxuyanda, öyrənəndə qorxa-qorxa öyrənirdim. Allah cəm ölənlər rəhmət eləsin. Vahid müəllimdən çox zərafatları da vardı. Bir yerdə işləyirdilər, yəni Asif Sinalda bir vaxtda dərs deyirdilər. Mən o ustaddan valla... Vahid Abdullayevlə, yəni Cəbi müəllim qardaşı, Vahid müəllim. Çox münasibətləri çox yaxşı. Allah rəhmət eləsin. Ruhu şad olsun. İndi valla onun yaratdıqlarından, ifa elədiklərindən, əgər biz oxuya bilirsə, biz də xoşbəxt bir insanıq. Amma onun öz mənə yazdırdığı qəzəllərdə mən həmişə çalışıram. Erkənliklərində, efirlərdə onun öz yazdığı qəzəlləri oxuyuram. Və yenə deyirəm, siz çox sağ olun. Ümumiyyətlə, Zabit müəllim bu mahnı ilə də bağlı Hacı Baba müəllimin məhz oxuduğu, özünün oxuduğu, indi hal-hazırda arxivdən görüntülər də nümayiş edəcək. Təşəkkür edirik sizə gəlişiniz üçün. Və Cabir müəllim, söz sizdədir. Buyurun. İnsanlar arasında həqiqətən yaxınlaşırlar bizə
və bizdən xahiş edirlər ki, sizə öz salamlarını o çox sağ olsun. Çatdıraq. Həqiqətən bu Azərbaycan musiqisində həqiqətən böyük bir bu verilişin çox böyük bir təbliğatı var. Çox sağ olun. Bu gün də mərhum sənətkarımızı yada salırsınız. Doğrudan da çox böyük sənətkar idi. Biz hamımız baxmayaraq ki, onun tələbəsi olmamışıq, amma bütün xanəndələr mənə elə gəlir ki, burada əyləşənlər də və burada olmayanlar da hamı ondan bəhrələnibdir. Çünki o qədər belə o xanəndənin oxumağı o qədər maraqlıdır ki, hansı bir ifaçı, yəni onun ifasını eşidəndə mütləq ona belə diqqətlə qulaq asmalıdır. Çünki orada nəsə bir öyrənməli, yəni özü üçün nəsə götürməlidir. Allah ruhunu şad eləsin və böyük sənətkarlar burada əyləşiblər. Ağa Səlim müəllim, Nazim müəllim, salamlayırıq onları da. Kestim yeyen yok, Allah derdimi bilen yok. Yarın benden var, gözün aydın değil yoktur. Sen haralısan sorma, kederi sen alsın, yarın gelsin sen. Bayaq siz qeyd elədiniz ki, xəstəxanaya gedirdiniz babanızın yanına. Bir xatirə söyləyim. Mən də o xəstəxanaya hər gün gedib gəlirdim. Hacı dayının yanına gəlib gedirdim. Deməli, bəlkə onda sən uşaqdın. Mən bəli. Xatirəmdə qalmadı. Bəli. Ola bilər, bəli. Amma hər zaman bilirik ki, biz Hacı Baba Hüseynov, Sarı xanım, Sarı Qədimova, xalq artisti, dəyərli sənətkarın bacısı ilə ailə həyatı qurub. Çox maraqlı xatirələrini hər zaman paylaşırdı orada. Çox məzəli, gözəl bir söhbətlər olurdu. Mən yenə deyəcəm, bu uşaqlıq xatirələrimdir və mən uşaqlıq, uşağı zorla nəyəsə sevdirmək mümkün deyil. Axı, təbii ki, biz Hacı Baba Hüseynovun mahnılarını dinləyə-dinləyə böyümüşük. Amma muğam da insan yaşa dolduqca dərk edir. Muğam biraz uşaqlıq dövrlərində bir balaca insana biraz belə də körpəlikdə insan istəyir daha ritmik nələrsə dinləsin. Amma hər dəfə yaşa dolduqca, daha yaşın sizin yaş gəldikcə muğamın fəlsəfəsi dərinliyini insan alır. Amma Hacı Baba Hüseynov elə bir sənətkar idi ki, körpəliyimdən elə hər dəfə onu gördüyümdə dinləmək və baxmaq, izləmək istəyirdim. Çünki yüzündə o ifadə var idi. Mən belə deyərdim ki, Nanə xanım muğamatı sevdirən Əli Hacı Baba Hüseynov. Bəli. Çox düzgün vurğuladınız. O xatirəni danışım sizin üçün. Xəstəxanaya yanına gelmişdim. Getdim, gördüm, Hacı Mail də oradadır. Allah ona da rəhmət eləsin. Allah rəhmət etsin. Həkim məni çəkdi qırağa. Qeyd edildi ki, 91-ci ildir. Bəli. Fevral ayının 25-i. Bəli. Dəqiq yadımdadır. Dedi ki, o adam deyir ki, mən xaricə gedəcəyəm. Onu təyyarəyə minmək qətiyyən olmaz. Aha. Bu gedə bilməz. Dedim, gedər o. Sən yazgın onun bu günləri evə buraxılsın. Gedərik. Dedim, Hacı dayı, gedərsən, həkimin yanında demirəm sonradan. Dedi, hala həkim özü üçün deyir, gəl gedək. Dedim, yaxşı. Fevral ayının 26-sında biz, Ağa Səlim, mən, Hacı Baba, iki nəfərdə bizim tərcüməçimiz vardı. Mindik təyyarəyə getdik. Biz Fransada, mən hələ oylu deyirəm də, 91-ci ili Fransa, Hollandiya, Belçika, İsveçrə. Düz bir ay biz o səfərdə olduq. 30 gün. Bəli. 30 günün 17 dən konsert vermişik 30 günə. Hacı babanın o vaxt getmiş, 2 yaşı vardı. Orada onun diskləri yazıldı. Təəssüf ki, bizə cəmi bir dən disk verildi. Doğrudan da Hacı baba 70 yaşından sonra hələ sən təzədən doğuldu. Bəli. İnsanlar onu təzədən başladı tanımağa.
bir şey diyeceğim. Münazim müəllimlə mən dəfələrlə verilişlərdə görüşmüşəm, tamaşaçıları görüşdürmüşük. Amma Ağa Səlim müəllimlə üz-üzə dayandığıma inanın ki, mənim sevincimin həddi hüdudu yoxdur. Çünki bütün uşaqlıq xatirələrimdə gözümün önündə yalnız Ağa Səlim müəllim canlanır. Bilmirəm nədən, ya mənim baxdığım, izlədiyim konsertlərdə mən sizi hər zaman görmüşəm. Bilmirəm nədənsə, mən bilirəm ki, bugün bir əfsanəvi, gözəl sənətkarlar bizim qonağımızdır. Sizi ürəkdən alqışlayırıq. Allah sizi var eləsin. Çox sağ olun. Nə yaxşı ki, varsınız. Təklif edirəm ki, bu məqamda Hacı Baba Hüseynovun elə məhz sizin müşahiyyətinizlə gözəl bir görüntüsü var. Bərabər izləyək. Yarın bağında gəzərəm, gəzdikcə bir gün üzərəm. Səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Bir azdan Nanəlidə. Şəhid, resimli qanəməkdar arxisi Zakir Əliyev və Kamilə Nəbiyeva durmalar vanusuyla. Çok
hanı bir yar vəfadar ki bizə yar olsun. Hanı bir yar vəfadar ki bizə yar olsun. Dili məcruhimizə Təşəkkür edirəm ki, bugün ən çox sevdiyim sənətkarımız
Halbuki mən Hacı Baba müəllimin bütün ifalarından bəhrələnmişəm, hələ də bəhrələnirəm. Allah ona qəni-qəni rəhmət eləsin və bizim kimi gənc ifaçılar üçün həqiqətən böyük qürurdur. Fəxrdir ki, məhz belə sənətkarlarımızın belə gecələrində iştirak edə bilirik və buna görə sizə öz dərin təşəkkürümüzü bildiririk. Təşəkkür edirik Kamilə Nəbiyeva və Zakir müəllim, təşəkkürlər. Çox sağ olun. Çıxış edir, Respublikanın əməkdar artisti İlkin Əhmədov və Telli Borçalı, Seyyah Kəsnici. Və çox sevdiyimiz nəğmələrdən biri, hansı ki, hər birimiz o mahnı ilə bölmüşük. Alqışlarımızla dəvət edirik səni. Şimşəkdə od oldum bulutda yağış, sirli bir göz gördüm nurlu bir ışıq, çevrildim çeşməyə, qarışdım çaya, səni sevmək üçün gəldim dünyaya. Mən 1000 il əvvəl də gələ bilərdim, 1000 ildən sonra da ölə bilərdim. Zamanı başqa cür hesablayardım, vaxtı başqa cürə bölə bilərdim. Düşüb sən doğulan həftəyə, aya, səni sevmək üçün gəldim dünyaya. Neçə dinsizləri dinə gətirdim, qorudum sümbülü dənə gətirdim, könlümdə nə varsa sənə gətirdim. Mənim yollarımı kəsə bilmədin nə sərhəd, nə dəmir, nə daş, nə qaya. Nanə xanım, bax, səni sevmək üçün gəldim dünyaya, gəldim dünyaya. Yetmə tərsə balasım, mən də sənə saya gəlir. Da mənimdən yapışım, mən də kəni saya gəlir. Ya sən İslamı qəbul eylə mənim dinimə gəl, ya ki təlim elə mənsəbi İsa'ya gəlim, gəlim. Ona bətrində səninlə yakız olsaydım əgər, istəməzdim doğurub bir də bu dünyaya gəlim. Ya sən İslamı qəbul eylə mənim, ya sən İslamı qəbul elə mənim dinimə gəl, ya ki təlim elə mənsəb İsa'ya gəlir. Sən bu qamətlə gözəl bağışlan bir sərv ol, mən də izin ilə yabağa tamaşaya gəlim. Sən gedib hazı kimi, sən gedib hazı kimi, eş kimi saatında yatıyor, pir meyxana ilə, pir meyxana ilə. Ay, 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 ay
aşıkım gözlerine, heyranım gözlerine, aşıkım gözlerine, vuruldum gözlerine, özüm özüne kurban, gözlerim gözlerime, doluyor miskin yar, var bırak bana gel, doluyor bu yar, iki sevda çekenlerin cezası. Sənəsin dəyəri məcnunu və bizim əzizimiz, özü kimi, sözü kimi, gözəl telli borçalı. Reydan Adışya. Çox təşəkkür edirəm ki, bax, belə bir məsuliyyətli işim mənə deyir. Biz deyirəm, nanə, mən bax, bu mahnıları oxumuşam. Həqiqətən çox xoşum gəlir Hacı Baba Hüseynovdan, həqiqətən onun mahnılarını. Bəli. İndi də verəndə çox xoşlayıram, atlandım, keçdim daşdan. Hətta mən onu oxumuşam, yazdırmışam da. Sonra qarpız kəstim yeyən yox, vallah dərdim bilən yox, yar mənimlə var. Bax, bu mahnılar. Çox sevirəm, çox istəyirəm, həqiqətən. Allah ona rəhmət eləsin, yeri cənnət olsun. İnansan, nanə, mən heç vaxt bu qədər səhnələrə çıxmışam, bu qədər həyəcanlanmamışdım. Çünki bu gözəl sənətkarların Bəli. Qarşısında bunu oxumaq özü bir cəsarət tələb edir. Çox sağ olun, minnətdaram, təşəkkür edirəm dəvətiniz üçün, minnətdaram. Mən də qoşuluram Telli xanımın sözlərinə. Əvvəla bütün tamaşaçıları və burada əyləşən sənət nümayəndələrin ustadlarımız ürəkdən salamlayıram. Həm Ağasəlim müəllim, həm Mirnazim müəllim, təbii ki, bizim muğamımızın sütunlarıdır. Allah sizi qorusun. Və əlbəttə ki, o böyük şəxsiyyətin, o böyük ustadın bu gecəsində iştirak etməkdən çox böyük məmnunluq hissi keçirdirəm. Var olasız deyirəm ki, bu mahnını mənə həvaləmişsiniz. Uşaqlıqdan sevə-sevə dinlədiyim və bu gündə böyük bir məsuliyyət həyəcanla oxuduğum bir mahnı oldu. Eşq olsun sizlərə, var olasız. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun, Perihan. Nanəlidə. Ateşim var, külüm yox, bülbül oldum, gülüm yox. Birazdan Nanəlidə. Bugün bir solo ifa olacaq. Bu da elə ustaddan dərs alan, Hacı Baba Hüseynovdan dərs alan Zabit Nəvizadədəndir. Xalq artı Zabit Nəvizadə. Adalar qızı mahnısını indi anasını ifa edəcək, dəvət edir sizi səhnəyə. Müzik
kimin kim dəhrdə bir dilbərirə nası yox. Hər kimin kim dəhrdə bir dilbərirə nası yox. Ömr edib aləmdə amma ömrünü mənası yox. Hansı gül üz qönçələr dilbər ki sevməz kimsəni. Bir xəzan olmuş çəməldir bülbülü şeydası yox. Bir məsəldir, hey, bir məsəldir hər gözəldən söylənir bir eyb olur. Sən üzü xurşudun əmma zərrəcə əmması yox. Qamətin hüsnün gözün getməz xəyalımdan mənim. Hər iki dünyada sənsiz hacının dünyası yox. Şeysən Allah, həm gözəlsən bir lan. Səndə iki gözəllik aldadır bizi, adalar qızı. Səndə iki gözəllik aldadır bizi, adalar qızı. Şeysən Allah, həm gözəlsən bir nə. Nə qəşəysən Allah, həm gözəlsən bir nə. Səndə iki gözəllik aldadır bizi, adalar qızı. Səndə iki gözəllik aldadır bizi, adalar qızı. Səndə iki gözəllik aldadır bizi, adalar qızı. Yes.
Respublika Xalq Artisti Zabit Əmzadə. Var olasınız. Təbii ki, Zabit müəllim öz xatirələrini paylaşdı bizimlə. Biraz öncə burada səhnədə xatirələr paylaşıldı. Bizim Naneli ansamblının təbii ki, rəhbəri Asif Kərimova gəlsin bütün alqışlar. Asif müəllim, Allah sizi var eləsin. Allah sizi qorusun. Sizin kimi sənətkarları və bizim ansamblının Aqsaqqalı var. İllərlə zərb alətlərində Antik Seyidov kimi Aqsaqqal var burada. Antik müəllim, bilirəm ki, ürəkdən sizin hal-hazırda ekran qarşısında nə qədər insanlar almışdır. Şəxsən bizim ailə sizin pərəstişkarınızdır, bilirsiniz. Və Antik müəllimin öz xatirələri var. İstərdik siz bugün o xatirələrlə bizimlə paylaşasınız. Çox sağ olun, Nani xanım. Mənim yadımdadır. O vaxtlar bizə ali müəllimlə məşq eləyəndə muğamda ritim var, alim məlim deyirdi, biraz məşq zamanı. O Hacı Baba Hüseyin'in rəhmətliyindən deyirdi ki, antik Hacı Baba, müəllim muğamı elə bir mahnı kimi oxuyur. Aha. Çünki əruzu bildiyinə görə, işitmək dedə o naqrəsan olub. Bəli, bəli. Elə bir şey, muğamı elə bir mahnı kimi oxuyur. O qədər rahat oxuyurdu ki, bu alim məlim dediyinə. Bir də yadımda da 83-cü ildə Nardaranda toy deyirdi biz. Rəmiş, bir 5 dənə toy var idi Rəmişlə. Aha, salamlayırıq Rəmiş burdan. Nardaranda o vaxt Hacı Baba rəhmətli, alim müəllim, Yaqub, Allah rəhmət eləsin, bir də başqa oxuyanlar var idi. Hamısı oxuyurdu. Hacı Baba müəllimin elə bir ki, o oxuyanda tamam da biz ağır toyları idi yenə. Başım da ağır idi. Özə dinam kimi böyründə oturmuşdum. Hacı Baba müəllim oxuyanda o ağrı gedirdi. Ancaq çalır yenə başlayırdı. Çünki yuxu rejimi biraz pozulmuşdu. Sonra elə oldu, bizi evə gətirdilər. Siz xatirə edirsiniz, yadıma düşdü. Evə gətirdilər, çörək yiyəndə bir kürsü hazırlamışlar. Yerdə idi Nardaranda. Kürsü hazırlamışlar. Orada elə hamı dedi ki, Hacı Baba müəllim buyurun başa. Hacı Baba müəllim dəvət elədi başa. O keçmədi, belə baxdı, əvustə. Yəni, baxdı hamının üzünə, oxuyanlar çox idi. Alim müəllim üçün dedi ki, alim dur, dur ki, sonra sən. Çox məcbur elədi, alim müəllim durmurdu. Axırı çox məcbur elədi, sonra dedi, sən bizə Seyidlə Zülfünün nişanəsisən. Alim müəllim kitabında da demişdim, mən canlı şahidəm. Seyidlə Zülfünün sən bizə nişanəsisən, məcbur alim müəllim durdu 30-da orada. Bir də Rəmiş barədə söz dedi, toyxanada ki, Rəmiş, sən öz daxilindən sənin özü xəbəri yoxdur. Daha ki, Hacı Baba müəllim ağladı. Orada Rəmiş bir başda çaldı. Çünki muğamdan sonra. Kövrəldi yəni. Bəli. Hacı Baba müəllim o toyda bir dəfə olmuşam. Ancaq bizim toylarda, sarayda, coratda gəldilər. Baxdılar, muğam elə də çox oxunmurdu. Bəy tərifi üçün gətirirlər. Bəli. Elə bir bəy oynayırdı, gəlirdi, yanırdı muskatların qabağında. Bir dənə bəy tərifi eləyirdi, bəs eləyirdi. Bax, belə xatirələr var. Bir yeri gəlmişim, bir şey vurğulayacağım. Alim müəllimi bu gün xatırladıq. Amma Alim Qasımov bizim verilişimizdə də qonaq olanda siz də oradaydınız. Bizim gözəl sənətkarlar da oradaydılar, sənətçilər də. Nə qədər dedi ki, yuxarı başda otursun. Qətiyyən dedi, mən razılaşmaram yuxarı başda oturmağa, Alim müəllim. Çox məcburiyyət hazır olmaq. Sadəliyinizlə, onsuz da sənətinizlə ürəyimizi fəth etmişdiniz. Amma sadəliyinizlə də bərabər o ürəyimizi fəth elədiniz. Mən nə qədər təkidlə inad etdim ki, yəni, Alim müəllim, oturun, yəni siz başda oturun. Dedi, yox, elə belə bir sırada əyləşdi bizim sənətçilərlə yadınızdadırsa, salamlayırıq sizi. Demək ki, bu hamısı davamlı olaraq gəlir ustadlardan. Yəni, görürsünüzmü, pedagogu, müəllimi oturmayıb yuxarı başda, alim müəllim də bugün yuxarı başda oturmayıb. Amma indiki gənclər, mən düşünürəm ki, elə bax, bu tərbiyəvi məsələləri diqqətlə dinləsələr çox gözəl olar, çox yaxşıdır bu. Ümumiyyətlə, belə işlərdə əslində çox maraqlı məqamlara toxunuruq. Zabit müəllim, təşəkkür edək sizə. Var olun. Çox sağ olun. Respublika Xalq Artisti Zabit Əvzadə, təşəkkürlər. Çıxış edir. Respublikanın əməkdar artistləri Elmari Abdullayeva və Feyruz Səxavət. Keçdim daşda, gəl yalayama Yaşmağım uçdu başda, gəl yalayama Atlandım keçdim daşda
keçdim daşdan gəl yalaman yaşmağım uçdu başdan gəl yalaman məhəbbət yoxmu səndə gəl yalaman gözlərimdə daşdan gəl yalaman ateşim var külüm yox bülbül oldum Aşkım var gülüm yok, dürbül oldum gülüm yok Ben bu eşke düşeni ağlamakta gülüm yok Ben bu eşke düşeni ağlamakta gülüm yok Ben bu eşke düşeni ağlamakta gülüm yok Ben bu eşke düşeni Mm-hmm.
Eşki mülkündə nigarım özünü şah bilir. Məni dərviş edən öz süsrünə məddah bilir. Etmişəm çahı zənaxtanına gizlicə nəzər. Nə bəlalər gələcək başıma Allah bilir. Könül mürgünü efsuna salım. Gahı bilmir özüm ayal vahim edem. Gah bir meyhane verer sağar sehpanı mene. Hansı mey sağardı zahidi gümrah bile. Musiqin soltu çekip ruhu getirmiş bedene. Ay musiqin. Çekip ruhu getirmiş bedene. Musiqin soltu çekip ruhu getirmiş bedene. Deyilip hacıya bu söz. Bunu billah bilir aman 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 aman. Yarım aman aman aman. Emre Abdullayeva, Fevri Sefahmet, tabii ki Akif Baba Hüseyin'in ifasında çok çok sevdiğimiz sahnelerden bir ifa ettiniz. Teşekkür ederim. Hakikaten siz her defa güzel sənətkarlarımızı yad edirsiniz ama bugünkü hakiki farklıdır. Evvela buradaki insanların hamısı salamlayan bizim güzel sənətkarlarımız Asel Məllim, Mir Nazim Məllim. Hakikaten bunlar bizim tariximizde kalan sənətkarlardır. Allah var eləsin. Hazmur Məllim'den uzun iller çalışmış insanlardır. Yani hamınız bilirsiniz ki, rəhmətli Səxavədin müəllim olub, Hazbu müəllim. Yəni, o həmişə onun dilindən tükmür ki, mənim elə tələbəm, elə o da həmişə deyir ki, yəni müəllim, rəhmətliyin toyunu da, Bakıdakı toyunu Hazbu müəllim özü, müəllimin gətirmişdi. Səxavədin toyunu, Səxavədin toyunu Hazbu müəllim oxuyub. Bakıda toyun, bəli, onun Bakıda da olmuşdu toyu, rayonda da. Buradakı toyunu rəhmətliyin müəllimin. Həqiqətən o kişi çox böyük sənətkardır. Allah ona rəhmət eləsin. Yəni, qoyub getdiyi sənət aləmi bütün xanəndələrin belə deyək də işinə yarayır, ondan bəhrələnir. Gələcəkdə də belə olacaq. Ona görə biz nə qədər desək, tarix öz axarı ilə gedir, özü yadında qalan sənətkarlardan, deyək ki, birincilərindən biri də Hazbu müəllimdir. Allah ona rəhmət eləsin. Yenə deyirəm, sevə-sevə Örgən riyonundan nə bazarlıqsa, biz də ki, Allah, Allah nəvələrinə can sağlığı versin, nə bilim, evlatlarına, qohumlarına. Nə bilim, biz nə deyim? Hacıbaba müəllim, ümumiyyətlə, Səxavət Məhəmmədovun yaradıcılığı haqqında, sənət haqqında nələri söylüyürdü? Mən eşitdiyimə görə o vaxtı soruşurlar, rəhmətlik ASSN-lə girib, Səxavət. Girəndən bir il oxuyub, sonra gedib əskərliyə. Gələndən sonra, yəni yarımçı qoyub gedir. Hacıbaba müəllim, mən o vaxt soruşurlar, yaxşı tələbələrin, deyib, yaxşı tələbəm əskərlikdədir. Səxavət haqqında deyib, bəli, onu elə bütün ifadələrdə. Bəs sonralar Asəlim müəllim, nələr söylüyürdü, məsələn, Hacıbaba müəllim? Həmişə
O iki dənə tələbəsini çox istəyərdi. Aha. İnanın, yəni o həməşə də deyirdi, söhbət eləyəndə deyirdi ki, onlardan biri, Allah rəhmət eləsin, səxavət idi, biri də alim idi. Salamlayırıq buradan. Yəni, hə, bu iki dənə tələbəni həddindən artıq çox istəyirdi. Özü də deyirdi ki, bunlar Azərbaycan muğamının gələcəyidirlər. İndi Allah qan rəhmət eləsin, yəni səxavətə qismət olmadı. Cavan getdilər. Ancaq alimin Allah canını salamat eləsin ki, sənəti qoruyub saxlayır. Bəli. Bəli. Allah var eləsin, alim müəllim, sizi salamlayırıq sizi və bu yaxınlarda möhtəşəm bir nanəliyi hazırlaşdırıq. Alim Qasımov başda olmaqla təbii ki, növbəti silsilə o gözəl verişlərdən biri olacaq, dəyərli ustadla. İlahi xanım, buyurun. Çox sağ olun, bu gözəl verilişə dəvət elədiyinizə görə, Nanə xanım, mən sizə təşəkkürümü bildirirəm. Və mən bir şey deyim ki, yenə də deyirəm, hər zaman deyirəm ki, sənətkarlar var və yaradıcı sənətkarlar var. Sözsüz ki, hamımız bilirik ki, bu dahi sənətkar yaradıcı sənətkar idi. Və söz, bizim yaxşı və pis deməyimiz... Bu, bizi üçün biraz bəlkə də mən belə başa düşürəm ki, gülücdüydü. Çünki biz heç nə deyə bilmərik bu dahi sənətkarlar haqqında. Biz ancaq qırağdan dayanıb müşahidə eləyə bilərik. Mən Allah rəhmət eləsin demək istəyirəm. Və burada bizim böyük sənətkarlarımız var. Ağa Səlim müəllim buradadır, Mir Nazim müəllim buradadır. Valla siz xoşbəxtsiniz, bəxtəvərsiniz ona görə ki, siz bu sənətkarla uzun illər çalışmışsınız. Və biz də xoşbəxtik ona görə ki, uzun illər çalışan insanlarla bərabər bir verilişdəyik. Allah sizi var eləsin. Və yenə deyirəm ki, çox sağ olun ki, bu verilişlərə görə, bu silsilə verilişlərə görə mən də öz təşəkkürümü bildirirəm sizə. Biz də təşəkkür edirik. Çox sağ olun. Təşəkkürlər. Var olasın. Mən təşəkkürlərimi bildirmək istəyirəm. Bu gözəl libasa görə Dərviş Bazıbalı mağazasına təşəkkürlərimi bildirirəm. Çox sağ olsun Dərviş Bazıbalı. Rəşid bəy, buradan salamlayıram sizi. Dərviş Bazıbalı kolleksiyası möhtəşəm kolleksiyadır və mən təbii ki, digər verilişimdə də Dərviş Bazıbalı kolleksiyasına geyinirəm və xanımlar hər dəfə məndən soruşurlar, hara aiddir bu geyim, bu libas və mən söyləyirəm, Dərviş Bazıbalı kolleksiyası müraciət edin və bir-birinə gözəl libaslar məhz oradadır və bilirəm ki, yeni il qabağı hər kəs gözəl libaslar axtaracaq və mən əminəm ki, bu gözəl kolleksiyanı siz də bəyənəcəksiniz. Alq istəyirəm. Makyajımı isə mənim əzizim Aydan Qarayevaya aiddir. Aydan, əzizim, təşəkkür edirəm sənə. Aydanın əl işini ümumiyyətlə tanımamaq qeyri-mümkündür. Çünki Aydan öz işinin ustası və peşəkarıdır. Aydan həddindən artıq çoxlu tələbələr hazırlayır. Bu yaxınlarda söyləmişəm. İnşallah Aydanın tələbələrindən biri də özüm olacağım. Gəlin Aydan alqışlayaq. Çünki bizə lazım olur. Və efirdə onu nümayiş edəcək. Əzim, çox sağ ol. Aydan Qarayeva və xüsusən də atanız, mən bilirəm ki, bizim verilişin həm də çox izləyəndir və sənə bu sənətə ən çox həvəs verən də atandır. Öpürəm sizin ailənizdə salamlayıram. Buradan Ağusta gəlsin mən əzim Aydana. Və elə saçıda Aydanla bərabər çalışan gözəl Əfsanə xanıma təşəkkürlər. Əfsanə, çox sağ ol. Və mənim bugünkü zinət əşyalarım təbii ki, Emirald aiddir. Alqışlar gəlsin Emirald və rəhbəri Məməzim, gözələr gözəli Ruhi Əliyeva. Təşəkkür edirəm. Bugünkü ümumiyyətlə libasa uyğun gözəl zinət əşyalarını Ruhi şəxsin özü seçdi. Emirald ümumiyyətlə yeni nəfəslə təzdən fəaliyyətə başladı. Çünki orada təmir gedirdi və daha da böyüyürdü əmin o məkan. Və Emirald da zinət əşyaları özəldir. Xanımınız özəldir. Mən hər zaman bunu söyləyirəm. Xanımınız gözəldir. Və xanımınızı özəl hədiyə bəxş etmək istəsəz, mütləq və mütləq Emirald-ə müraciət edin. Çünki Emirald-də ən gözəl daşqaşlardan hazırlanan zinət əşyaları toplanıb. Odur ki, Emirald zinət əşyaları dünyasıdır, mən deyərdim. Alqışlar gəlsin. Fotoqrafımız gəlib bura, Əli Yusuf. Alqışlayan Əlini. Bura tələbələr gəliblər. Azərbaycan Dövlət Neft və Sənaye Universiteti.
Sizə dərslərdə uğurlar və müvəffəqiyyətlər arzu edirik. Və mən bir daha söyləmək istəyirəm. Bugün xalq artisti Ağa Səlim Abdullayev və əməkdar artist Professor Münazim Əsədullayev bizim qonağımız idi Nanəli Beşində. Və veriliş artıq yekunlaşır. Sonda sizin Ağa Səlim müəllim və Münazim müəllimə sözlərinizi eşitmək istəyərdik. Çox gözəl verilişdir. Musiqiçilərə minnətdar bildirirəm. Yəni, ansamblara minnətdarlığımı bildirirəm. Çox gözəl ifa edirlər. Çox sağ olun. Təşəkkür edirəm sizə. Çox sağ olun. Yəni, böyük bir sənətkar haqqında, karifi bir sənətkar haqqında, yəni muğamımızın o sütunu haqqında belə veriliş hazırlamışsınız. Təşəkkür edirəm. Minnətdarım. Çox sağ olun. Var olun. Nə yaxşı ki gəldiniz. Bu gibi tarix yaşandı. Gəlişinizlə bir tarix yaşatdınız bizə. Münazim müəllim, professor, buyurun. Hazır aynayı hamısı istəyirdi. Musiqiçilər də istəyirdi, əcnəbilər də istəyirdi, öz millətimiz də istəyirdi. Təşəkkür edirik. Amma bu günləri mən sizlərə təşəkkür edirəm. Və mənim tələbəm Bayram buradadır. Dörd il əziyyət çəkmişəm onun üçün. Bayram sağ olun, hamınız sağ olun. Asif müəllim, siz də sağ olun. Danı xanım, dəvətinizə görə təşəkkür edirəm. Hacı dayının bugünkü verilişi. Mən inanıram ki, bizim tamaşaçılar tərəfindən rəğbətlə qarşılanacaq və bayaq sədaqət dedi, mən də ailəsi adından, mən də onu öz ailəsi saymışam. Çünki mən ona oğul kimi xidmət etmişəm. Sizə təşəkkür edirəm, kollektivizə təşəkkür edirəm, hamısına təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirik, Münazim müəllim, çox sağ olun. Hörmətli tamaşaçılar, ekran qarşısında bizi izləyən dəyərli izləyicilər, təbii ki, biz bugün böyük sənətkarın yaradıcılığına toplandıq və onun demək olar ki, nəğmələri və ifalarını bu zaman çərçivəsinə təbii ki, sıxışdıra bildik, bu qədər sıxışdıra bildik. Amma sonda Hacı Baba Hüseynovun ifasında gözəl bir nəğmə ilə sizinlə sağolaşacaq. Ölkə xaricindən bizi izləyən azərbaycanlılar, bu alqışlar sizin üçün ki, çox yazdılar bizə. İnstagramda o qədər qeyd edirlər və ölkə xaricindən Nanəli verişini izləyənlər həqiqətən də çoxdur. Təşəkkür edirəm. Bizə yenə yazın Instagram səhifəsində. Bax, bu Instagram səhifəmizdə təşəkkürlər. Bugünün hissəsinə sağolaşırıq. Bir daha hər kəsi təşəkkürümüzü bilirik və bütün gürültülü alqışlar Asif Kərimova gəlsin bizim musiqi rəhbərimizə. Asif müəllim, çox sağ olun. Çox təşəkkürlər. Asif Kərimova. Verməyə tamaşaçılar, bugünlük bu qədər. Sağ olun. Tamam. Nəzir eyləmişəm sən kimin yarımı? Nəzir eyləmişəm sən kimin yarımı? Öpüm yanağından o mənim karımı? Öpüm yanağından o mənim karımı? Nəzir eyləmişəm köylümü zülfümdən alandım. Nəzir eyləmişəm köylümü zülfümdən alandım. Qurban eləyəm Gülçey çeşmindəki qara. Qurban eləyəm Gülçey çeşmindəki qara. Olmaz belə qamət, belə gərdən, belə sinə. Olmaz belə qamət, belə gərdən, belə sinə. Bəh-bəh nədəyim şükrü Xudanın kərəminə. Bəh-bəh nədəyim şükrü Xudanın kərəminə. Bəh-bəh nə deyim şükür Xudanın kərəminə. Bəh-bəh nə deyim şükür Xudanın kərəminə. Çeviri ve Altyazı M.K.